Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. 8-ci gün efirdədir. 8-ci günün ilk qonağı isə AK Partiya Başqanı Tural Abbaslıdır. Təşəkkür edirəm bəy. Mən bilirsiniz çıxdığım, yaşadığım və yaxud da boya başa çatdığım ailə, bizim təmsil olduğumuz siyasi düşərgə bəllidir. Yəni bizim aspektimizdən təbii ki Sürət Hüseynov hər zaman negativ bir siyasətçi kimi, yəni pozitiv olmayan, müsbət olmayan negativ siyasətçi kimi olub və elə də yadda qalıb. Hər zaman da münasibət siyasi anlamda olur. Onu şəxsi anlamda tanımamışam insanı, ünsiyyətdə olmamışam. Məsəl üçün şəxsi keyfiyyətlər haqqında bir şey deyə bilməm. Təbii ki mənim üçün negativ bir siyasi obraz olub. Amma biz onu dana bilməliyik ki Azərbaycanda Sürət Hüseynov tarixi fakt olmayıb. Düzdür, ya istədi istəməyəsə kim kitab yazsa ondan yazacaq. Hakimiyyət dəyişikliyi bəlkə də Azərbaycanın ən strateji hakimiyyət dəyişikliyində əsas fiqurlardan biri olan adam olub. Və bunu danmaq olmaz və təbiidir ki hamı mənim kimi düşünə bilməz. Düzdür, siyasətdirsə bu din deyil ki deyəsən ki Allah dedi olmaz olmaz və yaxud da Allah halal buyurdu, halal da haram. Bu siyasətdir. Mənim aspektimdən, mənim rakusumdan negativdir, kiminsə rakusundan pozitivdir. Məsələn Səyavuş Novruzov Sürət Hüseynovu necə pis deyə bilər? Məsəl üçün, niyə? Çünki hakimiyyətə gəldilər də, məsəl üçün, də, yəni. Amma pisliyirə. Yəni, o da işte, belə deyək də, Allah Sürət Hüseynovun çürəyinin duzun olmamağıdır yəqin ki. Yəni, bu baxımdan mən, amma hə, rəhmətə gedib, ailəsi var, ailəsinə başsağlığı verirəm. Çünki bu həm siyasi figur kimi, həm atadır, həm həyat yoldaşıdır, əmidir, dayıdır, babadır. Düz, yəni biz artıq insan kimi yanaşmanın tərəfdə. Adamın hələ məzara qoyulmamış ardından danışmaq belə, yəni danışır, yəni mənim kimi tənqid edir ki, neqativ obrazda yadda qaldı. Hə. Yoxsa ki, da lap da belə təhqirlərə filanlara mən tərəfdar deyiləm. Çünki adam sağ idi, sağında niyə demir? Mən bir şey də gördüm, sağlığında cəsarət eləməyənlər. Çünki mən indi kim deyir desin, xəbərimiz var da, xəbər göndərdi. Kimsə onun haqqında neqativ danışanda xəbər göndərdi, gəl danışaq. İndi ölüb danışırlar. Mənim üçün neqativ obrazıydı, amma Allah günahlarını bağışlasın. Bilirsiniz, indi Sürət Hüseynov necə ki Azərbaycan tarixinin keçmişində rol oynamışdı. Heç kim deyə bilməz ki, gələcəkdə də rol oynamaya bilərdi. Yəni ki, bitmişdi yemək mümkün deyil. İndi biz Azərbaycan siyasi səhnəsində baxanda o qədər bitmişlər, xortlayıb təzədən yəni partiyalar yaradırlar, danışırlar, eləyirlər. Yəni mən onun yaxınlarından birinin statusunu oxudum, bir xanımdı. Yazmışdı ki, partiya yaratmaq istəyirdi, gəlmək istəyirdi filan. Amma harda bu adam yaşayırdı? Moskvada, Rusiyada və Rusiya Moskvanın siyasi xarakterini hamımız bilirik. Onların insanlara yanaşma tərzini, onların zəhərlənmə filan məsələ. Yəni açıqdır mən düşünürəm ki bunun məncə bir hər halda indi bu nə deyə tibbi bir arayış veriləndən sonra daha dəqiq demin olur. Amma mən istisna eləmirəm ki ona qarşı sui-qəsd olmuş ola bilər. Kim eləmiş ola bilər? İndi Rusiyada yaşayırsa Rusiyadan da şübhələnmək olar. Niyə? Çünki Rusiya Azərbaycanın siyasi proseslərinə həmişə müdaxilə edib yenə də o fikirdə olmuş ola bilər. Yəni mənim üçün açıqdır. Yəni Sürət Hüseynov da Sürət Hüseynov kim idi ki ona sui-qəsd eləsin demək də sadə lövlük olardı. Yenə deyirəm Sürət Hüseynov Azərbaycan tarixində pis, yaxşı adı olan adam idi və bəlkə də təsir imkanlarını saxlayan adamlar. Çünki heç kəsə sir deyil Gəncədə ona olan münasibət. Yəni, Prigojin Rusiyanın Sürət Hüseynovu idi. Yəni, o elə belə pis çıxmasın. Prigojin Moskvaya gedəndə hamı dedi, Sürət gəl. Yəni, o Prigojin Sürət Hüseynovu idi. İndi bizim xoşumuz gəldi, gəlmədi, tarixi var. Prigojin kim idi? Sürət Hüseynov burada polkovnik olanda orada hələ aşbazlıq edirdi, göbələk pişirirdi məsəl üçün Prigojin. Amma təbii ki, Prigojin deyil Sürət Hüseynov. Sürət Hüseynov gəldi və hakimiyyət dəyişikliyində rol oynadı. İndi bu pis oldu, yaxşı oldu, hər ən öz qiyməti var. Mənə görə yaxşı olmadı. Amma Prigojin Putinin mənə görə bir oyunuydu, layihəsi idi və dünən də Sankt-Peterburqda şəkil çəkdirirdi məsəl üçün. Ona görə eyniləşdirmək doğru deyil. Əvvəla qeyd edelim ki, Xaçaturyanın həbsi çox böyük siyasi olaydı. Sadəcə Azərbaycan cəmiyyətində hələ ola bilsin bu hadisənin hüquqi aspektdən, mənəvi aspektdən, siyasi aspektdən böyüklüyünü insanlarımızın böyük əksəriyyəti dərk eləmir. Niyə? Baxın, mən o gün Netflix-də, Dəbdax indi müasir şeylər demək, Netflix-də filmə baxdım, Treblinka
qatili deyilən bir film idi. Və adamı 91 yaşında İsrail Amerikadan deportasiya elədi, gətizdirdi, otuzdurdu şeydə ki, sən 42-ci, 43-cü illərdə qaz kameralarında işləmişsən və qaz kameralarına gedən yəhudilərə orada şiş batırmışsan. Yəni, biz sənə demir, yəni, qorxumuz, amma sən olaraq susamazsın və 91 yaşında gətirdilər onu məhkəməyə, ondan qabaq 86-da gətirmişdilər və adam o türmədə məhkəmə prosesində öldü. Yəni, hamı deyə bilər, 91 yaşında hadisənin üstündə neçəyi keçib, niyə onu eləyirlər? Yəni, dövlət öz vətəndaşın arxasında durur ki, harada olsanız, kim olsanız və neçəyi keçməyindən asır olmayaraq, mənim vətəndaşıma, mənim insanıma qarşı elədiyiniz cinayətin cəzasını verəcəyik. Yəni, Azərbaycan artıq bu mesajı verdi bu hərəkətlə ki, yəni, Xocalını unutmamışıq, Qarabağı unutmamışıq, Qarabağdakı özbaşınalığı unutmamışıq, 4000 itkin və girovluqda olan, hələ taleyi bilinməyən insanları unutmamışıq, bizə qarşı orada kameralar önündə bizim vətəndaşa qarşı cinayət eləyənləri unutmamışıq və cəzalandıracaq. Qoy hamısı bilsin, 91 yaşında olsalar belə, 100 yaşında olsalar belə, Azərbaycan onları tutub gətirəcək. Necə ki, İsrail tutub gətirirdi, İsrailə ki, dünya işinə demədi. Düzdür, hətta bir çox hallarda İsrail tarixinə baxsanız, o insanlar oğurlanıb gətirilirdi başqa-başqa ölkələrdən. Qeyri-qanuni yollarını gətirirdi, İsraildə məhkəmə qarşısına çıxarılır. Və yaxud da ki, Almaniyada keçirilən olimpiyadada yəhudi idmançılarına qarşı sui-qəsd edən terrorçuları bir-bir getdilər, tapdılar, qətl elədilər və mesaj da verdilər ki, biz eləmişik. Niyə? Dövlətin, belə deyək də, dövlət olduğu, onun cəza mexanizminin işlədiyi görsənsin. Ona görə Vaqif məsələsi, Xaçaturyan deyə Vaqif adında ona calıb, urvatdan salmayan. Yəni, bu Xaçaturyan məsələsi önəmli hadisədir və hər bir erməni bilməlidir. Bunu Sarkisyan da bilməlidir, Köçəryan da bilməlidir. Bugün gizlənə bilərlər siyasi kimliklər altında. Amma əvvəl-axır onlar belə bu cəzanı verməlidir. Yəni, hər bir, baxın, orada biz deyirik 22 nəfərə, 30 nəfərə işgəncə verir, biz nəfər-nəfər deyirik. Amma onların ailələri var burada, onların oğlanları, qızları, yoldaşları var. Və ona görə yenə deyirəm, çox önəmli hadisədir və Azərbaycan sona qədər getməlidir, bir beynəlxalq təzyiqdən filanından da çəkinməli deyil. Bizim haqqımızda düz eləmişik, yaxşı eləmişik, ömürlük hökm verməli. Hətta ölüm hökmü bərpa olunub, onlara ölüm hökmü verilməli deyə düşünürəm. Əvvəla axırdan başlayayım. Rusiyadan nə desəz gözləyə bilər? Rusiyadan istənilən, belə deyək də, siyasi anlamda hər o türklər kalleş addımı gözləyə bilərik, istənilən. Yəni, qonşu Ukraynaya girib yerinə yıxsan edən ölkədən, Prigojini Belarusiyaya göndərib, oradan Polşanı təhdid edən Rusiyadan. Niyə də gözləməyək gəlib giriblər evimizin içində bizi oyunlar qurmasına? Nə desəz gözləyə bilərik? O, həmin erməninin sərhədli keçməsi, mən onun şəklini gördüm, belə ağ, belə paradını geyimdə, belə geyinib, səliqəli, elə bil ki, evdə arvadına deyib, geyim, sərhədli keçim, gəlirəm. Yəni, adam, biziz, yəni, o hara gedirmiş o biddə, mən başa düşmədim. Yəni, adətən ya ofici olar, tüfəngi olar, düzdür, ya çadır qurmağa gedər. Yəni, bu şəhərə gedirmişim, dün mağbaq geyinib, o türmədən çıxanlar ağ geyinir, adətən. Yəni, bu adam təbii ki, görsənir ki, nə niyyətlənsə bilərəkdən ola bilsin keçib sərhəddə, amma bizim üçün də heç bir oyun olmalı deyil. Bilirsiniz, Azərbaycan siyasəti Ermənistanla münasibətdə necə olmalı? Beynəlxalq təxribatlar, beynəlxalq ictimai rəyin formalaşdırılmasında Ermənistan bizdən öndə təəssüflə qeyd eləməli. Yəni, və dünya bizi zaten sevməyəcək. Çünki ermənilər həm bütün dünyaya yayılıblar, lobbilər bizdən güclüdür, diasporalar bizdən güclüdür. Yəni, fakt təəssüf ki, bunu etiraf eləməliyik. Bundan sonra nə olacaq, zaman göstərəcək. Yəni, biz ona takılmalı deyilik. Biz bunu sərhəddən keçib, bunu Axşalvarla bunu tutsaq, bizə Fransa nə deyər? Nə deyir desin? Bizim bunda yanaşmamız necə olmalıdır? Bu İskəndərin Qordo düyünündən ünsiyyət necə idi? Yəni, düyün idi, bunu açan dünyanı fəth eləyəcək. İskəndər də bunu neyini qılıncını çıxardır, parçalayır, vəssalam, açdım. Azərbaycan keçib sərhəddi, vəssalam, tutmuşam, basmışam türməyə. Nə niyyətdən gəlib, niyə gəlib, məqsəd nədir, özü bilər, qardaş. Keçmisən sərhəddi, kim olursan ol, get, öl qələti belə, otur harada. Cəza çəkməməz. Azərbaycan beynəlxalq rəyi də o qədər ciddi almalı deyil. Zaten beynəlxalq rəy iradə ilə hesablaşır. Necə ki, Türkiyənin iradəsini hesablaşdı, necə Venezuelanın iradəsini hesablaşdı, necə Talibanın iradəsindən hesablaşdı. Desinlər də çıxsın o tayfa var idi, liberal, liboş tayfa dediyimiz. Aydı, nə oldu o liberalizmin mərkəzi Amerikanlar, dünənə qədər terrorçu deyənlərlə belə masada oturublar, bayraqlarını qoyub, belə tam hüquqlu, bərabər hüquqlu adamlar kimi danışıq aparılır. Düzdür ya yox? Demək, fakt
fakt güclü olanda hamı hesablaşacak. Azərbaycan da bu aspektdən narahat olmalıdır. Ay biz belə blokadayalım, yaxşı eləmişik. Mən vətəndaşım deyil, yaxşı eləmişik. Niyə BBC yazmır ki, məsəl üçün deyək də bizim Axtafan filan Göycəli kəndində qaz yoxdur, ora blokadadadır. Niyə Xankənd? Xankəndə yaşayan terrorçunun, mənim kəndimdə yaşayan Azərbaycanlıdan fərqi nədir? Məştağada qazsız qalan, Nardaranda qazsız qalandan fərqi nədir? Nardaran da blokadadadır da, Söyüdlü də blokadadır. Niyə BBC vermir? Hə? Məsəl üçün deyə. Ya o baxımdan kim nə istəyir yaza bilər qardaş. Bizim öz həqiqətlərimiz var və o öz həqiqətlərimizi dünyaya tanıtmalıyıq. Vəssalam. Bilirsiniz, FETÖ çox ciddi məsələdir Azərbaycan üçün. Bilirsiniz, FETÖ Azərbaycanda hazırda Türkiyədən daha çox mənə belə gəlir ki, şəbəkələşmiş və kriptolaşmış strukturu var FETÖ'nün. Yəni, düzdə Türkiyədə bir söz var, deyək, FETÖ'nün bulaşmadığı adam yoxdur. Azərbaycanda da, məsələn, mən də Araz kurslarına getmişdim o vaxtı filan. Amma məsələ necədir? Bu, Erdoğanın bir deyimi var, deyək, aşağısı ibadət, ortası ticarət, yuxarısı xəyanət. Yəni, aşağı və ortaya FETÖ'yə bulaşan aşağı ibadəti Allaha, dinə, namaza, oruca görə, ortada yəni, bu cəmaata mal satacağım, yəni bunu da bir siyasi, amma ən başda xəyanət təbəqəsində olanlardır və Azərbaycanda da bu şəbəkə kifayət qədər var. İndi mən güman eləyirəm ki, Türkiyə ilə dostluğumuzun səmimiliyini də sübut eləmək üçün Azərbaycan özü də bununla bağlı ciddi mübarizə aparmalıdır. Özü də əsasən hamımız bilirik. Yəni bu FETÖ qara cəmaat arasında deyil də, siyasi, iqtisadi, mədəni elit arasındadır və bir çox ad-bad bilinir zaten. İndi mən adlar çəkmək istəmirəm. Amma Quba Divadoğlu'nun bundan bağlılığı nə dərəcədədir, necədir bilmirəm, özü bilər. Biz zamanında Qubad bəylə divan üzvü olmuşuq, bir partiya idarəçiliyi rəhbərliyində olmuşuq və sonra rəqib də olmuşuq. Sonra da siyasi xətti, ayrı-ayrı siyasi xəttlər yürütmüşük. Amma Qubad Divadoğlu'nun rəsmi həbs maddəsində o yazılmayıb da, terror təşkilatına üzvü olmaq filan o deyil, nə yazılıb, pul kəsmək yəni. Yenə deyirəm. Yəni bu yox, pul kəsmək də biraz absurd axı. Yəni Qubad Divadoğlu Azərbaycanda ilk qrant alan adamlardandır. Yəni qrant divləri deyək, qrant divlərindən biridir. O neyin saxta bu? Zaten o dolların mərkəzi qrantla işləyən adamı yəni. Adam nədir? London Economic Məktəb İnstitutu belə deyək, London Economic School. Nədir? Türmədə olulur, kin müqaviləsini imzalayıb. Neyin pul kəsir? İkinci zək, bilsin, mən bu məsələdə o qədər aktivliyə eləmirəm. Niyə? Çünki papadan çox katolik olmaq istəmirəm.